Ukraynanın qəsdən yoxsa səhvən zərbə vurduğu bilinmir, lakin bunu onların etdikləri açıq aydındır. Bu fikri Rusiya Prezidenti Vladimir Putin Belqorod vilayətində raketlə vurulan İl-76 hərbi nəqliyyat təyyarəsi ilə bağlı insidentə münasibət bildirərkən səsləndirib. Deyib ki, İl-76'nın Kiyevin nəzarətində olan ərazilərdən buraxılan raketlərlə vurulduğu aydındır. Həmçinin Ukrayna Baş Kəşfiyyat İdarəsi təyyarənin göyərtəsində Ukraynalı hərbi əsirlərin olduğunu bilirdi. Təyyarənin qəzaya uğradığı yerdən tapılan silahların Fransa və ya Amerika Birləşmiş Ştatlarının hava hücumundan müdafiə sisteminə aid olduğu deyilir. Bu bir neçə günə bəlli olacaq. Rusiya prezidenti əlavə edib ki, Ukrayna xalqının məlumatlandırılması üçün İl-76 işi üzrə təhqiqatın nəticələri ictimaiyyətə açıqlanacaq.